Ermənistan hələ də ötən il baş verən sentyabr döyüşlərinin xofu ilə yaşayır və sözü gedən döyüşlərdə ermənilərin üzləşdiyi böyük sayda işçilər müzakirə olunur. Qeyd edək ki, sentyabr döyüşlərində 224 erməni əsgəri həlak olub. Bu arada Ermənistan parlamentinin sədri Ali Simonyan bəyan edib ki, sentyabrın 13-də Azərbaycan dayandırılmasaydı, Zəngəzur əldən getmişdi. Stat, düşmən hər dəqiqə hücuma keçə bilər. Düşmən çalışır və çalışacaq ki, biz güclənənə qədər, əksi hücuma keçə bilənə qədər hər dəqiqə bizə hücum etsin. Sentyabrın 13-də Azərbaycan dayandırılmasaydı, Zəngəzur əldən getmişdi. Əgər həmin gün Azərbaycanın qarşısı alınmasaydı, bu gün düşmən Naxçıvana Zəngəzurdan gedib gəlirdi. Siz unutmayın ki, cəmi 2 il əvvəl də ordu indiki kimi böyük müharibə vəziyyətində idi. Statın sonu. Görünən odur ki, Ermənistan tərəfin bunun yenidən təkrarlana biləcəyindən narahatdır. Məsələyə münasibət bildirən hərbi ekspert İbrahim Müstəmli hesab edir ki, Simonyan bir sıra məsələləri çox şişirdir. Əvvəla sentyabr döyüşlərində məqsəd Zəngəzuru ələ keçirib Naxçıvanla quru əlaqəsi yaratmaq deyildi. Məqsəd erməni təxribatlarını önləmək və hakim yüksəklikləri ələ keçirmək idi. Azərbaycan ordusu həm düşmən təxribatının qarşısını ala bildi, həm də strateji əhəmiyyətli yüksəklikləri ələ keçirdi. 200-dən çox düşmən əsgəri məhv edildi. Məsələ ondadır ki, 30 illik işğal dövründə Ermənistan qanunsuz olaraq sərhədləri qabağa çəkmişdi. Xüsusən də Laçın və Kəlbəcər rayonları istiqamətində. Ermənistan tərəfi elə hesab edirdi ki, Azərbaycan sərhəddə doğru hərəkət etməyə cəsarət etməz. Rusiya başda olmaqla kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çəkinəcək. Ancaq sentyabr döyüşləri bütün bu stereotipləri yox etdi. Simonyanın güya Ermənistan ordusunun bununla Zəngəzuru qorduğu ilə bağlı dedikləri isə yalandı. Ordumuz Qərbi Zəngəzuru, xüsusən də Mehri rayonunu götürmək istəsəydi, bunu asanlıqla edə bilərdi. Ermənistan ordusu bunun qarşısını ala bilməzdi. Ermənistanın bütün təminat yolları vizual olaraq bu gün Azərbaycan ordusunun nəzarətindədir. Bu isə o deməkdir ki, Ermənistan tərəfi növbəti dəfə təxribatlara əl atarsa nəticəsi onlar üçün daha ağır olacaq. Çünki strateji üstünlük bizim tərəfimizdədir. Azərbaycanın məqsədi Ermənistan ərazisinə daxil olub oranı işğal etmək deyildir. Bizim məqsədimiz ölkənin etibarlı şəkildə təhlükəsizliyini təmin etməkdir. Bunu da müzəffər Azərbaycan ordusu təmin etmək gücündədir. Ermənistanın hərbi resursları ordumuzun qarşısında duruş gətirmək gücündə deyil. Belə olmasaydı, onlar kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına, Avropa İttifaqına, Fransaya yalvarmazlar. Bunlar görünə gündədirlər ki, öz sərhədlərini belə qorumağa əsgərləri çatmır. Hələ utanmaz-utanmaz da deyirlər ki, erməni ordusu Zəngəzuru xilas etdi.